evlərini müdafiə etdiyim Kərimli Erbəy ilə bağlı hazır rızas keçdi. Onun narkotik maddəni, köylü müqdərdə narkotik maddəni saxlanmasını iddiam olunur. Lakin əsas səbəb ondan ibarətdir ki, o səhvənəmsə iyul ayında 28 may parkında və orada Mərkəz Bank qarşısında olan Heydər Əliyevin heykəlinə postamentə stansiyaz yazmışdı və ondan sonra Vəmin Azərbaycan Xalq Cəbhəsinin üzvüdür və ondan sonra onu saxlamışlar dərhal və onun fiziki zorakılıq göstərmiş, işgəncələr verilmiş 22-ci polis bölməsində və o öz cinayətini etiraf etmişdi. Onunla bağlı bir hazırlıq rızası kesildi və məhkəmə prosesi ayın 26-sına saxlanıldı. Özü iştirak edirdi. Bəli. Xeyr, hazırlıq rızası idi, özün yaxşı istəyirdi, hazırlıq rızası idi və ümumi vəsadətlər oldu, həbs qəti imkan tədbirinin dəyişdirilməsinə bağlı. Təbii ki, rədd etdilər. Digər tərəfdə onun məhkəmə prosesində vəkilin yanında oturmasından bağlı yenə vəsadət verildi və rədd edildi. Acılıq aktiv edib bildiyim qədərlə bununla bağlı? Yox, mən etmirəm. 26 saat neçə rədələrdir? 12-15. Çox sağ olun. Hə, baş tutur. Salam Zəfər müəllim. Hər vaxtın xeyirli olsun. Siz nə deyə bilərsiniz bu məhkəmə haqqında? Hansı məhkəmə? Erbəy Kərimlinin məhkəməsi haqqında. Erbəy Kərim. Həbsi barədə. Erbəy Kərimlinin həbsindən biz təəssüf ki, biraz gec xəbər tutduq. Yəni indi nəsə kommunikasiyamız olmadığına görə yəqin. Ancaq o mərhələdə xəbər tutduq ki, artıq həbs olunub, vəkil də yoxdur. İndi müəyyən yollarla dostların köməkliyi ilə vəkil tuta bildik. Nimət Kərim də sağ olsun, qoşuldu müdafiəyə və indi də hələ ki müşahidə edirdik. Hələ ki hazırlıq iclası bu gün sən demə baş tutdu. Xəbər burada ola bilmədi, vaxtın girə bilmədi. 26-sında, 26 yanvarda davam edəcək məhkəmə. Zəfər bəy, qısa məlumat verə bilərsiniz həbsə barədə? Erbəy Kərimli Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvlərindəndir. Mən bildiyimə görə uzun müddət yox, yaxın müddətdə üzv olub. İyul ayında, yayda iyul ayında sərfirəmləmsə, Heydər Əliyevin 28 may metrosunun Respublika Sarayının qabağında olan heykəlinin üstündə Stalin sözü yazır. Bununla bağlı həbs olunub, ona işgəncə veriblər, deyiblər ki, ya silah götürülməlidir, ya narkotik götürülməlidir. Bu ikisindən də imtina edəndə deyiblər ki, onda telefonuna yazılar yazacaqlar vətənə xəyanət haqqında. Şəkillər atacaqlar hərbi hissələrin yerləşdiyi yerdə filan 274-dən cinayət işi açacaqlar. O da öz deməyinə görə, vəkilin deməyinə görə məcbur olub 234-dür, yəni narkotiki götürüb üstünə. İndi də məhkəmədə də özü açıq vaxtda deyir ki, işgəncələr nəticəsində və daha artıq cəza verilməməsi üçün, daha ağır cinayətdə günahlandırılmaması üçün məcbur olub narkotik iddianın üstünə götürmüşəm. Təşəkkür edirəm, sağ olun. Dəyərli izləyicilər, Ağır Cinayətlər Məhkəməsinin qarşısında Erbəy Kərimlinin məhkəmə prosesi 26 yanvar ayına qaldı.